Azərbaycan qazının Bolqarıstana ixracı ildən ilə artmaqdadır. Prezident İlham Əliyev Bolqarıstanlı həmkarı ilə birgə mətbuata bəyanatla çıxış etdilər. Zaqatalada dönərdən zəhərlənmə. Xəstəxanaya müraciət edənlərin sayı 40-a çatdı. Zərdabda qəza. Sürücü hadisə yerində həyatını itirdi. Avropada Fələstinə dəstək aksiyası. Niderlandda etirazlarda 170 nəfər həbs edildi. Dünya ölkələri təbii fəlakətlə üz-üzə. Braziliyada hava limanları su altında qaldı. Hər vaxtınız xeyir olsun. ITV Xəbər efirdədir. Studiyada Aydan Şıxəliyevadır. Azərbaycana rəsmi səfərə gələn Bolqarıstan prezidenti Roman Radevin rəsmi qarşılama mərasimi baş tutub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bolqarıstan prezidenti Roman Radevi və birinci xanım Desislava Radevanı qarşılayıblar. Bolqarıstan prezidentinin Azərbaycana səfəri zamanı Azərbaycan və Bolqarıstan arasında strateji tərəfdaşlığın gücləndirilməsi haqqında birgə bəyanname imzalanıb. Bunu prezident İlham Əliyev Bolqarıstanlı həmkarı Roman Radevlə mətbuata bəyanatında deyib. İki ölkə arasında son vaxtlar ticarət dövriyyəsinin bir neçə dəfə artdığına diqqət çəkən prezident bunun əsas səbəbinin enerji sektorundakı əməkdaşlıq olduğunu vurğulayıb. Dövlət başçısı bildirib ki, ölkələrimiz 2015-ci ildən strateji tərəfdaşdılar və əlaqələrimiz uğurla inkişaf edir. Təkcə onu demək kifayətdir ki, təbii qaz təchizatı sahəsində ildən ilə Azərbaycan qazının Bolqarıstana ixracı artmaqdadır. Keçən il 1 milyard 250 milyon kubmetr Azərbaycan qazı Bolqarıstan bazarına nəql edilmişdir. Müqayisə üçün deyə bilərəm ki, 2022-ci ildə bu rəqəm cəmi 600 milyon idi. Və bu il bizim hesablamalarımız onu göstərir ki, ilin sonuna qədər 1,5 milyard Azərbaycan qazı Bolqarıstana ixrac ediləcək. Bu da Bolqarıstanın qaz istehlakının haradasa 50%-ni təşkil edir. Yəni, bugün Azərbaycan Avropa Komissiyasının dili ilə desək, Pan-Avropa qaz təchizatçı kimi öz fəaliyyətini Avropa məkanında genişləndirir və enerji təhlükəsizliyi məsələlərinin həlli üçün öz dəstəyini əsirgəmir. Davam edirik. Zaqatalada dönərdən kütləvi zəhərlənmə hadisəsi qeydə alınıb. Belə ki, müxtəlif saatlarda rayon mərkəzi xəstəxanasına zəhərlənmə diaqnozu ilə 40 nəfər müraciət edib. Hadisənin kütləviliyi nəzərə alınaraq xəstəxanaya müvafiq qurumların nümayəndələri gəlib araşdırmalar aparılır. Zəhərlənmə ilə bağlı bir problem yaranıbdır. Onunla bağlı araşdırma gedir. Bu gün bir 200 nəfərə dönər satılıb. Öz kollektivimizdə yemişik. Mən də yemişəm ki, əmin olum deyə. Onu da götürdüyümüz şirkətdir. Onu hər gün götürdüyümüz şirkətdir. Sertifikatları var. Onlarla götürdüyümüz şeylər, hər şey var. İnşallah araşdırılıb. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyi briefing keçirib, bildirilib ki, agentlik əməkdaşları tərəfindən hazır dönərdən istifadə olunan alətlərdən və digər vasitələrdən müayinə üçün nümunələr götürülüb, artıq zəhərlənmənin səbəbi aydınlaşdırılıb. Həmin ərazidə bakterial çirklənmə baş verib və sanitar gigiyenik tələblərin pozulması səbəbindən qida məhsulunda belə zəhərlənmə halı yaradacaq nəticəyə gəlib çıxmışıq. Bugün artıq qanunverici uyğun olaraq həmin obyektdə planla kənar yoxlama açılıbdır və obyektin fəaliyyəti qeyd etdiyimiz kimi məhdudlaşdırılmışdır.
Zərdabda ölümlə nəticələnən yol qəzası baş verib. Ağcabədi sakini idarə etdiyi minik maşını ilə qarşısına çıxan iri buynuzlu heyvanı vurub. İdarə etmədən çıxan avtomobil yol kənarına aşıb, sürücü aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırmalar aparılır. Paytaxtın Nəsimi rayonunda zəncirvari qəza baş verib. Üçüncü mikrorayon dairəsində yüksək sürətlə hərəkət edən minik avtomobili yol kənarındakı digər maşınlara çırpılıb. Qəza nəticəsində 3 avtomobilə və yol infrastrukturuna ciddi ziyan dəyib. Araşdırma aparılır. Yasamal rayonunda bir nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Qələbə dairəsində qeydə alınıb. Manevr etmək istəyən maşının yoluna digər nəqliyyat vasitəsi çıxıb. Nəticədə avtomobillər toqquşub. Qəza zamanı bir nəfər xəsarət alıb, maşınlar yararsız vəziyyətə düşüb. Hadisə yerinə Yasamal rayon polis idarəsinin əməkdaşları cəlb olunub, avtomobillər cərimə meydançasına yerləşdirilib. Hadisənin təfərrüatları araşdırılır. Birinci, ikinci, üçüncü və dördüncü ixtisas qrupları üzrə qəbul imtahanının ikinci mərhələsinin birinci cəhdində iştirak etmək istəyən abituriyentlərin ərizə qəbulu başa çatıb. Bəs abituriyentlər ən çox hansı ixtisas qrupuna maraq göstərir? İxtisas seçimi edərkən nələri nəzərə almaq lazımdır? Zeynəb Fərəczadənin sürətini izləyək. Birinci qrup üzrə hazırlaşıram. Birinci mərhələdə 285 bal yığmışam və uşaq vaxtından IT sahəsinə marağım olduğu üçün bu sahə üzrə irəliyə biləcəyimi fikirləşirəm və fikirləşirəm ki, gələcəkdə də IT sahə üzrə tələbat daha çox olacaq. Birinci mərhələdən 255 bal yığmışam. Bu birinci qrupda mən müəllimlik üzrə hazırlaşıram. Riyaziyyat müəllimliyi üzrə hazırlaşıram. Birinci qrup ixtisas üzrə təhsil almaq istəyirəm. Oraya hazırlaşıram. Özüm informasiya təhlükəsizliyi sahəsində istəyirəm. Buraxış imtahanında da 280 bal toplamışam. Balacalığımdan bəri özümün də kompüterim olub, özüm məşğul olmuşam, həvəsim var idi. Yəni onun üçün də ona görə hazırlaşıram. Həm də gələcəkdə bu peşə üzrə yüksək maaş olduğunu fikirləşirəm, onun üçün də ona hazırlaşıram. İkinci ixtisas qrupu üzrə hazırlaşıram. Bu ixtisas qrupunu seçməkdə də məqsədim, çünki gələcəkdə özümü hüquq sahəsində görürəm. Düşünürəm ki, bu sahədə uğurlu olacağam. Mən birinci qrup üzrə hazırlaşıram, çünki mən fikrimcə birinci qrup həm gələcəyin ixtisaslarını özündə ehtiva edir, həmçində mən xəyallarımı da bəziyir. Bu il ölkə üzrə 85 min şagird ali təhsil müəssisələrinə qəbul olmaq üçün imtahan verəcək. 1, 2, 3 və 4-cü ixtisas qrupları üzrə qəbul imtahanının ikinci mərhələsinin birinci cəhdində iştirak etmək istəyən abituriyentlərin ərizə qəbulu artıq başa çatıb. Statistika da onu deməyə əsas verir ki, bu dəfə də birinci qrupa müraciət edənlərin sayı çoxluq təşkil edir. 30 minə yaxın abituriyent bu qrup üzrə ərizəsini təsdiq edib. İkinci yerdə üçüncü ixtisas qrupu üzrə imtahan vermək istəyənlərdə onların sayı 25 minə yaxındır. Daha sonra ikinci qrupa müraciət edənlər hardasa 24 minə yaxın abituriyent təsdiq edibdir və 5-ci, 4-cü ixtisas qrupunda 6 minə yaxın abituriyent də 4-cü ixtisas qrupu üzrə imtahan vermək üçün qeydiyyatdan keçibdir. Ötən illə bu ili müqayisə eləsək, bu il imtahan verəcək abituriyentlərin sayı daha çoxdur. 80 minə yaxın idi 2023-cü ildə. Ekspertlərin sözlərinə görə bir neçə il öncə valideynlər mütəxəssis rəyi almaqda maraqlı deyildilər. Ümumiyyətlə, təhsil istiqamətində düzgün yatırım etməyə çətinlik çəkirdilər. Amma son illər belə hallar azalıb. Bu, onlara əmək bazarında tələbat olan peşələrdən yana seçim etmək imkanı yaradır. Ölkəmiz daha çox xarici gəlir məsələsində neft-qaz ön sırada dayanır. Dövlət başçısının müvafiq olaraq nəzərdə tutduğu və ümumiyyətlə tapşırıq verdiyi bir istiqamət var, neft kapitalını insan kapitalına çevirmək. Və biz baxsaq ki, insan kapitalı da artıq informasiya texnologiyaları yönümlüdür. Yəni, həmin o istiqamətdə gəlib dayanır məhz birinci ixtisas qrupunda. Məsələn, informasiya texnologiyaları, informasiya təhlükəsizliyi, süni intellekt və s. Hamısı onlar da birinci qrupdadır. Həm baxsaq, neft kapitalı, yəni birinci ixtisas qrupu insan kapitalında əsas hal-hazırki dövrün tələbinə uyğun ixtisaslar da məhz birinci qrupda yer aldığı üçün təbii ki, abituriyentlərin də əsas axını məhz bu qrupadır. Sürətlə inkişaf edən texnologiya aləmində rəqəmsal dəyişikliklər birbaşa olaraq iş həyatına təsir edir. Ölkəmizə nəzər saldıqda iqtisadiyyatın inkişafı nəticəsində yeni ixtisaslara tələbatın meydana gəlməsi, xüsusilə də neft-qaz sektorunda prestijli iş imkanlarının olması abituriyentlərin seçiminə təsir göstərir. Zeynəb Fərəczadə, İlqar Abdullayev, ITV Xəbər.
Rusiya-Ukrayna müharibəsi nəticəsində xarabalığa çevrilən şəhərlərdən biri də Çasov yardır. Vaxtilə minlərlə sakinin yaşadığı bu şəhər demək olar ki, boş qalıb. Şəhərin gələcək taliyinin necə olacağı isə sual altındadır. Rusiya-Ukrayna müharibəsindən əvvəl bura yaşılıqların əhatəsində səfalı şəhər idi. İndi isə Çasovyarın adı xarabalığa çevrilmiş Baxmut və Mariupol şəhərləri ilə bir sırada anılır. Strateji əhəmiyyət kəsb edən bu şəhər bir neçə aydır ki, Rusiya qüvvələrinin davamlı hücumuna məruz qalır. Şəhəri müdafiə edən Ukrayna ordusu isə Rusiya qoşunlarının artan hücumları fonunda Amerika Birləşmiş Ştatlarının hərbi yardım paketini təsdiqləməsindən sonra hələ də göndərilməyən sursatı səbirsizliklə gözləyir. Ümid edirəm ki, biz tezliklə artilleriya mərmiləri alacağıq. Bu, həqiqətən də bizim lehimizə fərq yarada bilər. Mən bir il əvvəl Wagner irəliləyərkən hadisələrin, eyni vəziyyətin şahidi olmuşam. Kaset sursatları əldə etdik. Bu, böyük fərq yaratdı və uğurla əks hücum keçirə bildik. Hazırda da Rusiya ordusu böyük itki verir. Ancaq vurgulamalıyam ki, onların burada gedişata əhəmiyyətli dərəcədə təsir edən çoxlu pilotsuz uçuş aparatları var. Onlar 10 dəfə atəş açanda biz yalnız bir dəfə atəş aça bilirik. Döyüş balansını nəhayət bərpa etmək üçün bizə yardımın mümkün qədər tez çatdırılması vacibdir. Bir vaxtlar 12 min sakinin yaşadığı Çasov yarda hazırda əhali sayı onlarla ölçülür. Rusiya ordusu bu strateji əhəmiyyətli şəhəri ələ keçirmək üçün idarə olunan bombalardan və dronlardan istifadə edir. Rusiya qüvvələri Çasov yara ələ keçirərsə, bu onlara təpənin zirvəsinə nəzarət və oradan Ukraynanın şərq müdafiəsinin əsasını təşkil edən digər şəhərlərə hücum etmək imkanı yaradacaq. Fələstinə dəstək aksiyalarına Avropa ölkələri də qoşulub. Niderlandda aksiya zamanı 170 nəfər həbs edilib. Berlində polislə tələbələr arasında toqquşma olub. Amerika Birləşmiş Ştatları universitetlərini bürüyən Fələstinə dəstək aksiyaları Avropa ölkələrinə də sıçrayıb. Almanya, Fransa, İtaliya, Avstriya, Yunanistan və Niderlandda tələbələrin aksiyaları dərslərin dayanmasına səbəb olur. Avropa polisi Amerika Birləşmiş Ştatlarındakı həmkarlarının davranışını təkrar edib. Belə ki, Niderland Universiteti qarşısında keçirilən etiraz aksiyası polis tərəfindən dağıdılıb. Tələbələr təhlükəsizlik qüvvələrinə müqavimət göstəriblər. Tərəflər arasında qarşı durma olub. 170 nəfər həbs edilib. Berlin Universiteti qarşısında çadır quran tələbələrlə polis arasında da toqquşma olub. Etirazçılar qəza zolağında döyüşlərin dayandırılmasını tələb ediblər və çadırlar quraraq plakatlar asıblar. Aksiyanın keçirdiyi ərazini mühasirəyə alan polisin nümayişçiləri dağılışmağa çağırışı nəticə verməyib. Aksiya polis tərəfindən dağıdılıb. Saxlanılanlar var. Afinanın mərkəzində də Fələstinə dəstək aksiyaları polislə qarşıdurma ilə nəticələnib. Güc strukturları aksiyanı dağıtmaq üçün gözyaşardıcı qazdan istifadə edib. Qeyd edək ki, İsrailin Rəfaha son hücumundan sonra tələbə etirazlarının sayı kəskin şəkildə artıb. İstanbul Havalimanında yük təyyarəsi qəza enişi edib. Bununla bağlı yayılan kadrlarda enişə hazırlaşan təyyarənin şəssisinin açılmadığı görünür. Hadisə nəticəsində ölən və yaralanan olmayıb. Yük təyyarəsinin endiyi uçuş enmə zolağı müvəqqəti olaraq bağlanıb. Dünya ölkələri təbiətin sınağı ilə üz-üzədir. Braziliyada daşqın havalimanlarını su altında qoyub. May ayında Çiliyə qarın yağması da gözlənilən deyildi. Külək, yağış dolu. Amerika Birləşmiş Ştatlarının bir neçə ştatında təbiət öz şıltaqlığını göstərir. Michigan ştatının cənubunda gün ərzində çoxlu sayda tornado baş verib. Bir neçə binə ziyan dəysə də itki olmadığı bildirilir.
Oklahoma ştatında isə tornado təlifata səbəb olub, bir nəfər ölüb, beşi xəsarət alıb. Havadan çəkilmiş görüntülərdə dağılmış evlər, yıxılan elektrik xətləri və ağaclar görünür. 16 minə yaxın ev və müəssisə elektriksiz qalıb. Təyyarələr uçmur, sanki üzür. Bu görüntülər Braziliyadandır. Ölkənin cənubuna yağan güclü yağışlardan sonra hər yer su altında qalıb. Havalimanlarının su ilə dolması təyyarələrin hərəkətini mümkünsüz edib. Yağış səbəbindən İquasu şəlaləsində sululuq artıb. Bu mənzəri isə daha çox turistləri cəlb edib. Mən Fransadan Braziliyaya və İquasu şəlaləsinə baş çəkməyə gəlmişəm. Mənə dedilər ki, o dünyanın ən gözəl şəlaləsidir və mən onun həqiqətən də ən gözəl şəlalə olduğunu gördüm. Bu inanılmazdır, şəlalə möhtəşəmdir. Son məlumata görə Braziliyada daşqın 90 nəfərin həyatına son qoyub, 130-dan çox insan isə itkin düşüb. Çilinin paytaxtı Santiago-ya isə mayda qar yağıb. Santiago üçün bu nadir hadisə hesab olunur. Yerli sakinlərə hava şəraitinə uyğun geyinmək və avtomobili ehtiyatla idarə etmək tövsiyə edilib. Mən bu mənzərəni sevirəm. Bu əraziyə sonuncu dəfə qar təxminən 6 il əvvəl yağıb. Digər ərazilərə həmişə qar yağır. Burada nəhayət yağdı. Qar kimlərsə sevindirsə də bəzilər üçün çətinliklər yaradıb. Belə ki, 225 min insan elektrik enerjisi ilə bağlı problemlər yaşayır. İTV xəbərə baxırsınız. Bir müddət əvvəl Dövlət Komissiyası tərəfindən nəşi tapılan şəhidlərdən biri də Qəbələnin Qəmərvan kənd sakini Asim Səfərovdur. Şəhidin nəşi 30 ildən sonra doğulduğu kəndə ata yurduna gətirilib. Asim Nadiroğlu Səfərov məktəb illərindən qorxmazlığı ilə seçilir. Birinci Qarabağ müharibəsi başlayanda isə kənddən hərbiyə gedənlərə həsədlə baxır və bir gün mən də əsgər olacam arzusu ilə yaşayır. Vaxt vədə yetişir. 18 yaşı olan Asim hərbi xidmətə yollanır. Amma 3 aydan sonra ondan heç bir xəbər olmur. İtkin düşdüyü deyilən Asimin tapılması üçün ailəsi bütün imkanlardan istifadə edir. Lakin... Qardaşım 93-cü il oktyabr ayında hərbi xidmətə çağırılmışdı. 94-cü ilin yanvar ayını onu da itkin düşmüşdü. Füzuli rayonu aşağı Abdurrahmanlı uğrunda döyüşlərdə itkin düşmüşdü. O vaxtdan bəri 30 ilə töpdü. 30 ildə axtarmadığımız yer qalmadı. Birinci Qarabağ müharibəsində itkin düşən, 30 il sonra kimliyi müəyyən edilən şəhidin qalıqları nəhayət ata yurdu Qəbələyə gətirilir və Qəmərvan kənd qəbirstanlığında dəfn edilir. Həm sevinirik, həm kədərlənirik. Sevinirik ki, tapdıq qardaşımızı. Ağlayırıq ki, belə olmayıb. Ayrıldıq qardaşımızdan. Nə deyək, vətən sağ olsun. Vətən sağ olsun, həmin 30 ildir, 30 ildir gözləyirdik. Bugünə qismət oldu, gəldi qardaşımız. Qeyd edək ki, Qəmərvan Qəbələdə ən çox şəhid olan yaşayış məntəqələrindən biri kimi tanınır. Bucuqar kənd 17 şəhid verib, onlardan 6 nəfəri itkindir. Asimin nəşinin 30 il sonra tapılaraq dəfn edilməsi, övladı itkin düşən digər ailələrin də ümidini artırıb. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Qəbələ. COP29 ərəfəsində Azərbaycana gələcək qonaqların yerləşdirilməsi ilə bağlı heç bir çətinliyimiz olmayacaq. Bu, dünyada ən çox iştirakçının cəlb olunduğu tədbirlərdən biridir. Bunu Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov deyib. O, Azərbaycanın bugünə kimi keçirdiyi digər tədbirlərlə yanaşı, COP29-un da keçirilməsi ilə bağlı ciddi səylər ortaya qoyulduğunu vurğulayıb. Tədbirdə iqlim dəyişikliyinin turizmə təsirlərinin azaldılması istiqamətində də mesajlar veriləcəyini bildirib. Bu tədbirin iki istiqaməti var. Bir təşkilati işlər və digər tərəfi isə bunun daha çox məzmun üzərindən dediyimiz, verəcəyimiz siyasi mesajlar və bu istiqamətdə dünya üzrə iqlim dəyişikliyi prosesinə verəcəyimiz tövbə məsələləri var. Dövlət Turizm Agentliyi olaraq hər iki istiqamətdə işimizi təşkil etmişik və həm gələcək qonaqların yerləşdirilməsi və bu istiqamətdə koordinasiyalışın təşkili, eyni zamanda iqlim dəyişikliyi fonda turizmə təsirlərinin azaldılması istiqamətində həm Ümumiyyətlə Turizm Təşkilatı, eyni zamanda digər adiyyəti beynəlxalq təşkilatlarla işbirliyi qurmuşuq və bu istiqamət işlərimizi sürətlə davam etdiririk.
Heydər Əliyevin tarixi çıxışlarına nəzər salsaq, Ulu Öndərin Azərbaycanın bu gününü planladığını görə bilərik. Onun Azərbaycan torpaqlarının azad olunacağına əminliyi var idi. Bu sözləri Baş Prokuror Kamran Əliyev Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü ilə əlaqədar keçirilən tədbirdə çıxışı zamanı deyib. O həmçinin SSRİ iqtisadiyyatının tənəzzül etdiyi bir dövrdə Heydər Əliyevin xidmətləri nəticəsində Baykal-Amur magistralının tikintisinin başa çatdırılması barədə danışıb. Tədbirin sonunda ümummilli lider Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən Xalqın Adamı adlı film nümayiş olunub. Yaxın aylarda Şuşa Dost Mərkəzi istifadəyə veriləcək. Bunu bir sayılı Bakı Dost Mərkəzinin fəaliyyətinin və vətəndaşlara dost xidmətinin göstərilməsinə başlanılmasının 5 illiyi münasibəti ilə keçirilən mətbuat konfransında agentliyin idarə heyətinin sədri Fərid Məmmədov bildirib. O qeyd edib ki, 2025-ci ilin sonuna dək 17 regional dost mərkəzinin və 55 rayon filialının istifadəyə verilməsi nəzərdə tutulub. Son 5 il ərzində dost agentliyi 2 milyon 600 minə qədər vətəndaşa xidmət göstərib. Bildiyiniz kimi bizim agentliyin nəzdində çağrı mərkəzi 142 fəaliyyətdədir və çağrı mərkəzi 142 dövr üzrə 5 milyon 700 mindən çox vətəndaşa xidmət göstərmişdir. Agentliyi üzrə ümumi məmnunluq səviyyəsi bu günə 98,2% təşkil edir. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.